çox maraqlı bir sürətimiz var, bayaq anonsunu izlədiniz. Yay mövsümü gəlmişkən artıq yük daşımalara tələbat artıb, çünki bir çoxları bağ evlərinə köçürlər. Son günlər mövsümlə əlaqədar sifarişlərin sayı artıb. Qiymətə gəlincə isə burada həm daşınan yükün çəkisi, həm də qət edilən məsafə mühüm rol oynayır. Əgər işçi qüvvəsi də sifarişə daxil edilirsə, bu qiymətə təsir edir. Kütləsi 750 kq-a qədər olan yüklərimizi, yüklərinizi şəhər daxilində cəmi 6 manatdan daşıya bilərsiniz ki, bu da demək olar ki, bazarda ən aşağı qiymətdir. İşçi qüvvəsinin qiyməti daşılan yükün belə deyək, mərtəbəsindən, həmən binada liftin olub-olmamasından, eyni zamanda yükün çəkisindən, həmçinin yükün məsuliyyətindən, yəni elə yük ola bilər ki, bahalı yüklərdir, onlara xüsusilə daha ciddi bir diqqət lazımdır. Bundan sonra olaraq 15-20 manat arasında dəyişir. Bəs daşınma zamanı hansısa xətalar baş verərsə, məsələn, daşınan yük sınar və ya zədələnərsə, bu zaman məsuliyyət kimin üzərinə düşür? Ümumiyyətlə, onu çox qeyd edelim ki, bizim işçilər işə qəbul prosesində bir neçə mərhələdən keçirlər, ondan sonra test mərhələləri olur, yəni sınaq müddəti olur onlar üçün, təlimlər olur, təlimatlandırmalar olur ki, bu kimi hallar olmasın. Əgər bir force major hal baş verərsə, dediyiniz kimi, yəni hər şey ola bilər. Bu zaman artıq məsuliyyət təbii ki, daşıyıcı şirkətin, yəni bizim üzərimizdə olur. Əgər xətanı biz etmişiksə, bunu mütləq şəkildə tam olaraq qarşılayır bilər. Bununla bağlı da təbii ki, bir təhvil təslim aktları və digər sənədlər olur. Qeyd edək ki, yük daşıma xidmətlərinin təklif etdiyi işçi qüvvəsinə peşəkar ustalar da daxildir ki, onlar mebellərin və ya digər məişət əşyalarının sökülüb daşınan ünvanda quraşdırılmasını həyata keçirirlər. Bəli, bir daha vurğulamaq istəyirəm ki, hər işi peşəkarına tapşırmaq lazımdır.